Sosial mediada yayılan video görüntülərə görə dünənki zəlzələdən sonra Səngəçalda Otman Bozdağ vulkanına yaxın ərazidə qala divarları üzə çıxıb. Bu barədə mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən bildirilib. Qeyd olunub ki, məlumatın həqiqi olub-olmamasını yoxlamaq üçün hazırda əraziyə mütəxəssis qrupu göndərilib. Əraziyə baxış keçirildikdən sonra mətbuata əlavə məlumat veriləcək deyə məlumatda vurğulanıb.